Bildiğiniz kimi may ayının 21-də Qondarma Dağlıq Qarabağ Respublikasının prezidentinin seçilməsi münasibətilə Qarabağda andiçmə prosesi keçiriləcək. Bununla bağlı Azərbaycan tərəfi hansı addıma atmalıdır? Bura deyim ki, Azərbaycanın əbədi əzəli torpaqları olan və beynəlxalq kimiyyət tərəfindən, beynəlxalq qurumlar tərəfindən, Birləşmiş Millətlər Təşkilatı tərəfindən Azərbaycanın ərazisi kimi təsbit olunan Qarabağın dağlıq hissəsində keçirilən bütün seçkilər qeyri-qanunudur. Heç bir onun hüquq əsası yoxdur, heç bir beynəlxalq hüquq və normalarına hər hansı bir müddəasına sökənmir. Beləliklə, orada fəaliyyətin özü də qanunsuzdur. İşğala məruz qalmış olan bir ərazimizdir və nəzər alsaq ki, buranın hüquqi əsasları olmayan addımların atılmasının, hətta Ermənistanın rəsmi dövləti tərəfindən tanınmamasında nəzər alsaq, digər tərəfdən, dünya tərəfindən Dağlıq Qarabağın qondarma bir qurumun respublika kimi tanınmamasını da önə çəksək, bir mənalı şəkildə demək olar ki, orada həm fəaliyyət, həm orada keçirilən bu və ya digər dırnaqarası izləyilə seçkilərin heç bir hüquq əsası yoxdur və qanunsuzdur. Nəzər alsaq ki, son dövrlərdə onların yaratmış olduğu şou ilə bağlı, prezident seçkiləri ilə bağlı beynəlxalq təşkilatlar ciddi bəyanatla çıxış etdilər. Dünyanın aparıcı dövlətləri onunla bağlı öz iradələrini ortalığa qoydular və bu seçkilərin nəticələrini heç bir dövlət, heç bir beynəlxalq təşkilat tanımadı. Beləliklə, onların mayın 21-də keçirmək istədikləri həmin o şounun nəticəsi olan Qondarma, Respublikanın Qondarma prezidentinin inaugurasiyasında heç bir əsası yoxdur. Və sadəcə olaraq, onlar yaranmış olan situasiyadan istifadə edib, hələ də o qonda qurum vasitəsilə ermənilərdən söhbət gedir, Ermənistandan söhbət gedir, orada öz nəzarətlərini qoruyub saxlaya bilirlər. Bunun yeganə, əlbəttə, çıxış yolu işğala son qoymaqdır. Təəssüf edirəm ki, ATƏT-in Minsk qrupu 1992-ci ildən bu günə qədər özlərinə düşən missiyanı yerinə yetirmir. Əslində, Ermənistanın işğalçı siyasətinə haqq qazandırır, status quo-nun qorunub saxlanmasında kifayət qədər ciddi rol oynayır və aparılmış olan danışıqlar da heç bir konkret nəticə vermir və dünya səviyyəsində də Ermənistanın işğalçı siyasətinə qarşı ciddi addımlar atılmır, işğalçı dövlət kimi Ermənistan sanksiyalara məruz qalmır və beləliklə dünyanın aparıcı dövlətlərinin, xristiyan qruplarının təəccübkeşliyi ilə bugünə qədər işğal prosesi davam edir. Bunun yeganə həlli əlbəttə Azərbaycan Milli Ordusunun işğal olunmuş torpaqlarımızı azad etməkdir. Biz bütün bu oyunlara, bütün bu siyasi şoulara, bütün bu qondarma və əsası olmayan addımlara ancaq hərbi imkanlarımızla, silahlı qüvvələrimizin imkanları ilə son qoya bilərik və mənə belə gəlir ki, hadisələrin gedişi buna doğru apar. Ancaq bütün bunlarla bərabər əlbəttə Xarici Nazirliyini mən dəfələrlə söyləmişəm. İndi o fikirdəyəm ki, işi olmuş torpaqlarımızla bağlı kifayət qədər sərt mövqeyi ortada yoxdur. O, işğala məruz qalmış olan ölkənin Xarici Nazirliyi kimi öz fəaliyyətini daha kəskin, daha ciddi, daha radikal müstəvi üzərində qurmalıdır. Lakin biz bunun şahidi olmuruq. Hər dəfə Xarici Naziri ilə Azərbaycanın Xarici Naziri görüşəndə elə bir yumuşaq, sanki gələcəyə ümidlənən ifadələrdən istifadə edə bəyanatlar verilir və faktiki olaraq Xarici Nazirinin bu addımı, bu hərəkətləri
Ermənistanın təcavüz və işğalçı siyasətinin mahiyyətinə uyğun deyil və əslində onların daha böyük necə deyərlər, kampaniyayla Azərbaycanın işi olmuş torpaqlarını əldə sağlamaq üçün, istifadə üçün əsaslar yaradır. Ona görə də Xarici Nazirliyinin ya fəaliyyətində ciddi dönüş yaradılmalıdır nazir olaraq və yaxud da ki, Xarici Naziri, mən bir dəfə demişəm, bugün də təkid edirəm, Azərbaycan dövlətinin, Azərbaycan xalqının qarşısında öz vəzifə borcunu yerini yetirmədiyinə görə istifa mədəniyyətdən istifadə edib, istifasını verməlidir ki, ora hədsiz dərəcədə böyük vətənpərvər, kəskin mövqeyi ilə seçilən və ölkə prezidentinin hücum diplomatiyasını böyük uğurla davam etdirən, reallaşdıran bir peşəkar, daha mübariz diplomat gəlməlidir. Son günlər Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatlar və istər Dövlət Sərhəd Xidmətində, istər digər idarələrdə, icra hakimiyyətlərində olan bu əməliyyatlar cəmiyyətdə bir fikir oyanıb ki, və bir sırada politologlar, siyasətçilər də bununla bağlı anons veriblər. Anons belədir ki, bu islahatların, bu əməliyyatların sonu Dağlıq Qarabağ ətrafında hərbi əməliyyatların başlamasına səbəb olacaq. Bununla bağlı fikirlərinizi bilmək istəyərdik. Dövlət Təhlükəsizlik Xidmətinin son dövrdə keçmiş olduğu və ciddi xarici daşıyan əməliyyatlar tövbəlikdə bu il ölkə prezidentinin həyata keçmiş olduğu islahatların məntiqinə tamamilə uyğundur, onun tərkib hissəsidir. Ölkə prezidenti bir məmurluq Azərbaycanı yeniləyir, onu daha yüksək inkişaf səviyyəsinə qaldırmaq üçün islahatların daha da dərinləşməsini ciddi şəkildə ortalığa qoyur və özünün siyasi iradəsini nümayiş etdirir. Təbii ki, Dövlət Təhlükəsizlik Xidməti məhz ölkə prezidentinin bu siyasətinin məntiqinə uyğun olaraq islahatların keçirilməsinə mane olan, onun daha ciddi effekt verməsinə imkan verməyən rüşvətxorluq və korrupsiyaya qarşı mübarizə aparmaqla əslində ölkə prezidentinin islahatlarına yüksək səviyyədə xidmət edir və dövlətin təhlükəsizliyinin təmin olunmasında öz peşəkarlığını ortaya qoyur. Atmış olan bu addımlar cəmiyyətimiz tərəfindən həmin quruma qarşı son dərəcə müsbət rəğbət münasibətlərini formalaşdırıbdır. Və cəmiyyətin bütün tərəfləri, təbii ki, bütün aradakı nöqsanlarımız var, aradakı borçlarımız var. Bunların aradan qaldırılması şərti ilə, dövlətimizin immunitetinin güclənməsi şərti ilə, eyni zamanda iqtisadiyyatımızın və hərbimizin daha da güclənməsi vasitəsilə heç şübhəsiz ki, biz bu addımı atacağıq və siz dediyiniz şərtlər də düşünürəm ki, bunun içərisində yer alır və beləliklə güclü bir dövlətlə güclü bir iqtisadiyyatla, güclü bir cəmiyyətlə, güclü bir hərbi ilə biz bu müharibəyə başlayıb və müharibəyə özümüzün ermənilərlə qarşı 300 ildən bəri gedən mübarizəyə öz nöqtəmizi, həm də qələbə nöqtəmizi, qələbə cənab prezident demişkən, nidə işarəmizi qoymalıyıq. Fəzal bəy, bir qədər əvvəlki suala qayıtmaq istəyirəm. Elə sizin vurguladığınız istiqamətdə davam etdirmək istəyirəm müsahibəni. Siz Xarici İşlər Nazirliyini istifaya dəvət etdiniz, yəni istifa verməsini dəvət etdiniz. Bu da cəmiyyətdə bir neçə bununla bağlı açıqlamalar da vermişsiniz. Bir neçə gün bundan öncə Amerika Birləşmiş Ştatlarının 4 senatı Dağlıq Qarabağın yəni qondarma müstəqilliyini tanıdı. Bununla bağlı da biz yenə Xarici İşlər Nazirliyinin yalnız bir bəyanatını gördük və bununla da kifayətləndi. Bu bəyanatlar nə dərəcədə əsaslıdır və bu bəyanatlarla hara qədər getmək olar? Əlbəttə, həmin senatorlar, öyük şübhəsiz ki, erməni diasporunun təsiri altında olan şəxslərdir və onlar ermənilər tərəfindən Amerika Birləşmiş Ştatlarında maliyyələşirlər, himayə olunurlar və bu baxımdan da indi onlar təbii ki,
götürmüş olduğu öğütlere uygun olarak bu adım atıldı. Elbette Ermeniler bütün dünyada geniş şekilde yayılıp, onların kifaya kadar etraf etmeli ki Gürcü diasporu var. Ve biz bu diaspora karşı hem de bu diaspora karşı ciddi mübarize yapmak zorundayız. Ona göre de Ermenistan'ın bu bakımdan tecavüzünün müdafiye olunması ve Gondarma Dağlık Karabağ'ın tanınmasıyla bağlı atılmış olan bu adım çok ciddi ciddi signaldır ve kifayet kadar tehlikeli ve mekirli layihelerden ve planlardan haber vermektedir. Bu devamlı olabilir ve bence devamlı da olacaktır. Onun için Xarişler Naziri tesir beyanatla kifayetlenmeli değil. O beyanat verildi. O beyanatın hemen göresen senatın faaliyetine, onların atmış olduğu adımlara bu veya diğer şekilde tesir olacak mı? İnanmıyorum. Onun için bununla bağlı en azı Xarişler Naziri Amerika Birleşmiş Ştatlarının Azerbaycan'daki səfirini davet etmeliydi. Onların bu qanunsuz hərəkətlərini həmin səfirin diqqətinə çatdırmalıydı. Ona bir nota təqdim eləməliydi və bu hərəkətlərin qəti şəkildə yol verilməzliyini bir mənalı şəkildə beynəlxalq hüquq normalarına zidd olmağını ortaya qoymalıydı. Əgər belə olardısa, digər dövlətlər də bundan çəkinə bilər. Və ya bunu beynəlxalq səviyyələrdə müzakirə çıxarıb bunu onları qınaq etmək, beynəlxalq hüquq normalarına görə onların fəaliyyətinin deməli, hansısa bir formada qarşısını almaq üçün və gələcəkdə davam etməməsi üçün adımını atılmalıdır. Bəyanat kifayət deyil. Bəyanat istənilən bir Dağlıq Qarabağla bağlı və yaxud digər məsələlərlə bağlı hadisələr baş verir. Ermənistan özün təcavüzkarlı siyasətini həyata keçirir. Paşinyan artıq Xankəndinin su yolunu necə deyilir, döndürüb. Ayda bir dəfə, iki dəfə istədiyi vaxt gəlir, gedir. Şuşanın işğalı günü orada qələbə günü qeyd edirlər. Azərbaycan Xarici Nazirliyi bir dişsiz bəyanat verir və bununla da kifayətlənmiş olur. Ona görə mən düşünürəm ki, əslində Xariciler Nazirliyi daha kəsin şəkildə, daha radikal formada özünün mövqeyini ortaya qoymalıdır. Və mövqeyini də şərtlər çərçivəsində irəli sürməlidir. Bu şərtlər yerinə yetirilməsə, artıq konkret adımlar atılması üçün bizim əlimizdə əsaslar ola bilər. Yəni, diplomatiya sahəsində əlimizdə əsaslar ola bilər. Ayrı-ayrı dövlətlərin, Minsk qrupunun qarşısında müəyyən daha ciddi vəzifələr qoyula bilər. Baxın, görün, Xarici Nazir indiyə qədər bir dəfə də olsun Minsk qrupunun fəaliyyətinə mənfi münasibətini, ciddi tənqidini ortaya qoyma, yox. Ona görə mən açıqsız deyirəm, indi ki, mən Xarici Nazirindən hər hansı bir bununla bağlı ciddi xarakter daşıyan adımların atılmasını gözləmir.